Bugün proqramımızda hərbiçilər iştirak edir, əziz tamaşaçılarımız. Hərbiçilər doğrudan da, baxın, hərb yolunda da hansı sahəyə biz üzümüzü tutsaq, o sahənin təməlində Ulu Öndərin bir adı var, bir imzası var. Eləcə də hərb sahəmizdə, hərbiçilərimizin respublikada yetişməsində, o bəlkə də o məktəbləri açanda bir 50 il sonranı görürdü. 50 il sonraki Azərbaycanı görürdü və bilirdi ki, Azərbaycana vaxt gələcək özünün yetişdirdiyi zabitlər lazım olacaq və o zabitlərdən biri də Elmar müəllimdir, proqramımıza iştirak edir. Ehtiyatda olan zabitimiz, polkovnik leytinant, xoş gəlmişsiniz proqramımıza. Mən sizin hər birinizə öz minnətdarlığımı bildirirəm. Fəxriyyə xanım, sizin danışmanıza qulaq asdım, bir sualıma cavab tapdım ki, yəni, mükəmməllik ondadır ki, hər bir kəsə öz ailəsi, öz övladı kimi yanaşır. O sualı vermək istəyirdim ki, evin içində necə? Evdə necə idi? Mən o sualıma cavab aldım, çox sağ olun. Və sizlərin danışığı məni çox kövrətdi. Mən aspekti dəyişəcəm. Biz gənclərə ümumi lideri tanıtdırmalıyıq. Gənclər bu gün bizə baxanda onun işlərini bilməlidir. Ümumi lider 93-cü ildə iyun ayının 15-ində Azərbaycana gəldi və Gəncə hadisələri təhlükənin içinə, odun alovun içinə, partladılmış hərbi hissənin içinə girən şəxs idi. Xalqın içinə girən şəxs idi. Ümumi lider mart hadisələrində yenə onun fəaliyyətinə əngəl yaratmaq istəyən xarici ünsürlər, mən insan adı seçmək istəmərəm, onunla başa-baş gələcək şəxs yoxdur. Arxasında duran qüvvələr bu təzyiqə apararaq mart hadisələrində xalqın içinə müraciət edib çıxan şəxsdir. Ümumi lider Amerikaya gedəndə, Amerika səfərinə gedəndə onun həyatına yaradan bir təhlükə ilə, o yenə həmin təyyarə ilə Bakı hava limanı yox, Nasonsa hərbi hava limanı indi. Dəfələrlə həyatını təhlükəyə qoyub bu dövlətimizin müstəqilliyini yaşatdı və buna özü qısa bir açıqlama verir. Deyir, mən və məndən sonra mənim övladlarım da bu xalqın müstəqilliyi yolunda canından keçməyə hazırdır. Övladlarım deyəndə o bizim hər birimizi nəzərdə tutur. Hər birimizi nəzərdə tutur. Və bugün niyə biz xoş bir halla danışırıq? Bugün özündən sonra gözəl layiqə davamçısı qoyub, ona görə müsbət verilişimizi aparmalıyıq. İnsanlarımız əmin olmalıdır ki, dövlətimiz əmin əllərdədir. Ordu və Heydər Əliyev haqqında qısa bir söz deyəcəm. Buyurun. Mən tələb olduğum müddətdə, baxmayaq ki, 91-ci ildə Respublika müstəqilliyi qazanmışdı. Ümumi lider gələnə qədər Azərbaycan hərb məktəblərində rus dilində dərslər keçirilirdi. Gələn kimi birinci əmri ilə Azərbaycan dilində dərslərin keçirilməsini əmr etdi. Və əslində 78-ci ildə deyil, Azərbaycan dilinin dövlət dili olmasını məsələ onun fikri idi. Sovetlər Birliyinin qarşısında məsələ qaldırdı. Niyə Azərbaycanlı zabitlər orduda yüksək vəzifələrdə deyil? Burada çox adam çox şey bilmir. O Azərbaycan zabitlərin Sovetlər dövründə vəzifəyə gedib ali rütbələr almasına köməkli edib. Və onun hakimiyyətə gələn müddətdə bütün SSRİ məkanında olan hərbi məktəblərdə 7 və 8 Azərbaycanlı zabit olub. Lakin hakimiyyəti dövründə 69-cu ildən bu tərəfə o 700 və 800 zabitlər və bu gün o generalları, o polkovnikləri, o milli qəhrəmanları salamlayıram. Xalq bilir, dövlət bilir ki, Cəmşid Naxçıvans qadına hərbi liseyin açılması ilə o dünyaya sözün dedi və bugünkü hərbi məktəbimizdə artıq dünyadan gəlib təhsil alırlar. Bugün xahiş edirəm, ümumi liderin göz işlərini, əməllərini keçmişdə olduğu kimi yox, əzəmətlə, hökmlə və davamlı olaraq danışmağı hər birinizdən xahiş edirəm. Təşəkkür edirəm. Əslində, onun qrup yaratdığı Azərbaycanı qorumaq, gələcəyə doğru aparmaq, dediyiniz kimi bütün bu əməlləri gənclərimizə öyrətmək, örnək olaraq vermək də bizlərin, sizlərin üzərinə düşən işdir.